Dostlar, yadınızdadırsa biz hər zaman bloggerlər deyirik ki, yəni bu artıq bir faktdır ki, Əliyev ailəsi öz yediyi qida məhsullarını Azərbaycandan almır, Fransadan xüsusi təyyarə ilə Azərbaycana gətirilir. Bunu hər kəs bilir. Yəni onu da deyirik ki, bu Əliyev ailəsi, xüsusən də Mehriban Əliyevə Azərbaycan xalqını adam yerinə qoymurlar. Bunlar saymırlar adam yerinə. Hörmət eləmirlər. Ölkə olaraq, millət olaraq. Bunların işi sadəcə talamaqdan ibarətdir. İndi isə daha bir məlumat var. Dünyanın bu başı qaçdığı bu epidemiya, korona bir şeyində, xüsusən də Azərbaycan bu canı ilə, xalqımızın canı ilə uğraşdığı bir vəziyyətdə Mehriban Əliyeva yenə neynir? Yenə almaqla, gətirməklə məşğuldur. Aldığım gizli bir mənbərin məlumatına görə, Mehriban Əliyeva baxmayaraq ki, bütün təyyarə uçuşları təxirə salınıb, amma xüsusilə Mehriban Əliyevaya, belə deyim də, xüsusi olaraq xaricdən ona xüsusi, həqiqətən çox xüsusi bir libaslar, əlbisələr deyim, geyim mi deyim, paltar mı deyim, xüsusi olaraq ona gətirib satdırır. Hətta Mehriban Əliyeva bir dəfə geyindiyi əlbisəni ikinci dəfə geyinmir. Hər dəfə səfərlərə gedən zaman, tədbirlərə gedən zaman müxtəlif, fərqli-fərqli geyinir bu adam keçinir. Düşünün ki, bu qadının bir açqısının qiyməti 10 min avro dəyərindədir. Görürsünüzmü? Əlbisənin dəyəri neçə min olar? Qızına aid sumkanın, çantanın dəyəri 160 min dollardır. Görürsünüzmü? Mehriban Əliyeva özünə Qafqazın Sofi Loren deyir, nə bilim, nə deyir, nə zizibir deyir, özünü plastik əməliyyatlarına milyardlar xərclədi. Siz də burada oturun, ay millət, oturun gözünün ki, dövlət sizə pul ayıracaq. Mehriban Əliyeva orada adam başına, o itin ağzına atan kimi orada 90 manat, 80 manat adam başına orada pul verəcəklər. 100 milyondan çox Mehriban Əliyeva fond yaratdı, oraya 100 milyondan çox iyanə yığıldı. Həmin bab bu pulları yenə də Mehriban Əliyeva öz əlbisələrinə, geyim, qardrobuna zənginləşdirməklə məşğuldur ki, görürsünüz, biz deyəndə ki, bu fahişə ailə Azərbaycan xalqını saymırlar, adam yerinə qoymurlar. Bunların gözündə biz heyvanıq, siz bizə inanmırdınız. İndi baxın, bu acınacaqlı bir vəziyyətdə, bu korona ilə dünyanın başı, ölkəmizin başı bu korona ilə qarışdığı bir vəziyyətdə Mehriban Əliyeva özünə xaricdən xüsus olaraq əlbisələr gətirir. İndi onun şəkillərinə girib Instagram hesabından və digər sosial şəbəkələrdən Leyla Əliyevanın və özünün paylaşdığı ən son şəkilləri görə bilərsiniz. Hamısı brand markalar, brand əlbisələr, yəni ki, biabırçılıq dəyərli Azərbaycan xalqım, biz buna son verməliyik. Qanı qanımızdan, canı canımızdan olmayan insanlar bu ölkəni idarə edə bilməz. Milli hakimiyyət qurmağın vaxtıdır.